Bugün Masallı rayon Təzəkənd kəndində Şəhid Rövşən Sahiboğlu Nəbiyevin adını daşıdığı orta məktəbdə büstünün açılışı olub. Rövşən Nəbiyev 24 il bundan əvvəl Qarabağ uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Məktəbin foyesində ucaldılan büstün açılışını şəhid anası və Masallı rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov edərək önünə gül dəstələri düzüblər. Mərasimdə icra başçısı çıxış edərək bildirdi ki, dövlətimiz tərəfindən torpaqlarımızın müdafiəsi uğrunda şəhid olmuş hərbi qulluqçuların şücayəti heç vaxt unudulmur. Onların ailə üzvlərinin qayğı və problemləri daim diqqət mərkəzində saxlanılır. Rafil Hüseynov qeyd etdi ki, Masallı rayonu Qarabağ uğrunda gedən döyüşlərdə 172 şəhid verib. Onlardan biri də Azərbaycanın müstəqilliyi və torpaqlarımızın ərazi bütövlüyünün qorunması uğrunda gedən döyüşlərdə xüsusi şücayət göstərərək qəhrəmancasına şəhid olan Rövşən Sahiboğlu Nəbiyevdir. Daha sonra tədbirdə şəhidin məktəb və döyüş yoldaşları çıxış edərək Rövşənlə bağlı xatirələrindən danışdılar. Ardınca çıxış edən şəhid anası Atlas Nəbiyeva cəsurluğu və qorxmazlığı ilə seçilən, düşmənə ağır zərbələr endirən qəhrəman oğlu ilə daim qürur duyduğunu bildirdi. Tədbir Masallı rayon Mədəniyyət Evinin öz fəaliyyət kollektivi tərəfindən hazırlanmış ədəbi bədii kompozisiya ilə davam etdirildi. Bildirək ki, şəhid Rövşən Nəbiyev 1969-cu ildə anadan olub. 1992-ci ildə könüllü olaraq Qarabağ uğrunda gedən döyüşlərə qatılıb. 1993-cü ildə işğalçı Ermənistan ordusunun Fərrux dağı istiqamətində hücumunun qarşısını alarkən qəhrəmancasına şəhid olub. Onun nəşi böyüyüb boya başa çatdığı Təzəkənd kəndində torpağa tapşırılıb. Aytən Sakitqızı, Elşan Feyzullayev, Zahid Aydınoğlu, Masallı.